22, yani şehitler. Bu da MMD 25 günden sonra da bunun neşi gelip, üz nahiyesi çürümüş halda. Çürümüştü, belə düşüb, üzü uylu. Bunun oğlunu 9 yaşı var idi meşədə ermənilərin gülləsinə tüçar gələndə. Ana can verən meydini, yəni can verir uşaq, meydini qoymadı meşədə. Yaylıq, biz kəsinka deyirik, baş yaylıq, nazik bir yaylıqla onu kürəyinə bağlayaraq, yəni erməni cəllatlarının qurbanı eləmədi də, yəni vurmuşdu, qurbanı idi, yəni orada qoymadı ki, tapdaq altında. Gətirdi və həmin o ağdama çatan yerdə, çatanda qabaq o köhnə təcili yardımlar olurdu. Onu belə açdı kürəyindən, bircə kəlmə söz deydi o 9 yaşında uşaq ki, ana qoyma ölüm. Bugünün də o yoxdur. Yəni biz tək mən yox, Xocalıdan çıxan bütün qadınları, yəni qəhrəman adlandırmaq olar. Bugün mənim Azərbaycan xalqına, bizim hörmətli prezidentimizə və onun xanımına həmişə bizə dəstək olub. Həmişə bizi, yəni o qayğısını, sayğısını heç vaxtı tükəndirməyibdir. Yəni bizim sosial məsələlərimizlə, yəni evlərimizlə, mərhələ-mərhələ, yəni mən nə istəyərəm? Mən istəyərəm ki, qoy tək fevral ayının 20, biz fevral ayında toy eləmirik. Nə toya getmirik, nə toy eləmirik, heç birimiz, heç birimiz. Mən onu istəyərəm ki, bir bu fevral ayını biz, yəni bir bu günü biz aşılamayaq. Biz evdə körpələrimizə, yəni bir biz yox, bütün Azərbaycan xalqından istəyərəm ki, məktəbdəmi, evdəmi, yəni həmişə uşaqlarımıza aşılasın ki, bəx, bizim oturan qonaqlarımız dedi ki, erməni uşaq doğulanda belə deyir, biz də qoy onu deyək, bizim Azərbaycan xalqımız da desin. Mənim gənclərə nədir sözüm, axırıncı sözüm, yəni mən onlara nə arzulayaram? Onlar bilsin ki, bütün internet portalları bu dəqiqə müasir dövrdədir, televiziya və radiolarımız müasir, yəni yüksək səviyyədə işləyir. Yəni onlar bilməlidir ki, bugün bizim faciəli günümüz bu fevral aydır. Yəni unutmayaq. Unutdurmayaq ki, bizim düşmənimiz ermənidir, vətənimiz Qarabağdır. Biz o günü gözləyirik ki, bizim səsimiz hər yanda tanısın, bəyək xanımlar qeyd elədi. Sadəcə soyqırım verilsin, bizim bəlkə də orada şəhidlərimiz rahat uyuyar. Tökülən qanları, yəni nə bilim, qanını rahat uyuyar. İnşallah qisas alınacaq, inşallah.